Şeyxin kürəkəni, atası 28 qat hacı, qardaşı tutulan deputat. Dosiyə. İntizarla gözlədiyiniz ən yeni deputat rubrikamızda bugün dəyərli izləyicilərimizə 27 saylı Sabunçu 2-ci seçki dairəsindən mandat sahibi olan Əli Abbas Salahzadə haqda məlumat verəcəyik. Əldə etdiyimiz məlumatla xəbər veririk ki, ilk dəfə deputatlıq kürsüsünə sahiblənən Əli Abbas Salahzadə köklü, varlı bir ailənin övladıdır. Təsadüfü deyil ki, onun atası sabiq deputat, 28 dəfə həccə getmiş şeyhun qudası olan Hacı Qalib Salahzadədir. Hacı Qalib Salahzadə ki, adı çəkilən dairələrdə dəfələrlə deputat olub. 2015-ci ildə keçirilən parlament seçkiləri zamanı həcc ziyarətindən yarımçıq geri qayıdan Qalib Salahzadə bu dəfə parlamentə düşə bilmədi. Sonrakı illərdə onun adı bir çox qalmaqallarda hallanmağa başladı. Maraqlı burasındadır ki, ondan şikayət edən şəxslərin hamısı ya Salahzadənin vaxtı ilə deputat olduğu dairənin sakinləri ya da öz kəndçiləri idi. Yəni, oğul parlamentin dadını, əhəmiyyətini çox-çox qabaqdan bilirmiş. Hətta onun qardaşı Əli Hüseyin Salahzadə 2017-ci ildə Azərsu əməkdaşını döyməkdə təqsirləndirilərək həbs edilib. Hacı Qalib bu hadisəni də özünə qarşı müəyyən qüvvələrin işi adlandırmışdı. Amma zaman keçdi, Hacı Qalib siyasi qüvvəsini topladı, oğlu parlamentə düşdü. Eyni zamanda Salahzadənin şeyxin kürəkəni olması amili onun imkanlarını, şanslarını həmişə 1-5 artırıb. Təsəvvür edin, qaynata Qafqazın şeyxi, nüfuzlu Allah şükür Paşazadə, ata deputat olmuş Hacı Qalib, var dövlət, biznes, imkanlar. Amma bu illər ərzində Əli Abbas Salahzadə ictimaiyyətdə tanınmayıb. Onun adı deputatlar siyasına düşdüyüdən sonra məlum oldu ki, necə seçilib, hansı dəstək alıb, aydındır. Çox maraqlıdır ki, o 1995-99-cu illərdə Azərbaycan Beynəlxalq Universitetində təhsil alıb. Söhbət rektoru xarici qaçan, üzərində cinayət işi olan Elşad Abdullayevin adısından gedir. Sonra 2002-ci ildə Milli Aviasiya Akademiyasının Beynəlxalq Hüquq Fakültəsində təhsili başa vuraraq hüquqşünas ixtisasına yiyələnib. Salahzadə Bilgəh Bələdiyyəsinin sədri postunu da aydın məsələdir ki, atasının gücü, iqtidarı hesabına tutub. 2020-ci ilədək isə Sabunçu rayon icra hakimiyyətində çalışıb. Ondan sonra birbaşa parlamentə yol açılıb. Mediada gedən yazılara görə Salahzadə üçün seçki məcəlləsi təkcə səs vermə günü pozulmayıb. Təbliğat, təşviqat prosesində də pozulub. Onun üçün əvvəlcə 5 kəndin icra nümayəndələri, bələdiyyə sədrləri işləyib. Deputatlıq fəaliyyətinə gəlincə, Salahzadəni aktiv millət kimi qiymətləndirmək olmaz. Onun nadir halda çıxışlarını, müsahibələrini, hansısa təklifini görmək olar. Salahzadə istər karantin, istər Qarabağ məsələsi, istər ölkənin ictimai-siyasi, iqtisadi məsələləri, o cümlədən son günlərdə akademik Ramiz Mehdiyevin iqtidara qarşı hücum xarakterli yazılarına münasibət bildirməyib. Yəni, gənc millət vəkili köhnələrdən fərqlənməli idi. Onun istər bilgəhlilərin, istərsə deputatı olduğu dairənin seçicilərinin hansınınsa problemini Milli Məclisdə qaldırması faktı da olmayıb. Ümumiyyətlə, ölkə rəhbərliyinin yeni deputatlardan gözləntiləri var idi. Onların xalqa aktiv işləyəcəyi, ictimai nəzarətin təmin olunmasında fəallıq göstərəcəyi ümid edilirdi. Amma təəssüf. Qeyd edək ki, reportyor infonun xəbərini sizə çatdırdıq.